Pedram Rəncibər. Qarşılayın. Yar,
Aşık olur gülbüller
Təbrizdən müsabiqəmizə qoşulan Pedram Rəncbər də öz ifasını təqdim etdi. Söz dəyəri sənətkarlarımızın da görək, onlar Pedramın ifası barədə nə düşünürlər və əlbəttə ki, əsas olan ballardır və necə qiymətləndirəcəklər. Fərqanə xanım, buyurun sizdən başlayaq. Pedram savadlı oxudu dəştini. Bəzi zəngüllər də var idi. Əgər onları doğrudan da gözəl yerində vursaydı, çox gözəl zəngüllər idi. Mən geniş danışmayacağım, öyle balımı vereceğim. 9 bal. 9 bal, teşekkür ederim. Teyyub müəllim. Mən də qoşuluram həmkarımın sözlərinə. Pis oxumadı, Pedram yaxşı oxudu. Xüsusilə təsnifləri laf gözəl oxudu. Muğamda o zəngülələrdə Fərqanə xanım dediyi kimi, yəni belə xırda qüsurlar var, o zəngülələri, yəni inanıram ki, Pedram düzəldəcək gələcəyinə, mən də Pedrama 9 verirəm. Təşəkkür edirik, çox sağ olun. Nəzakət xanım, buyurun. Pedram yavaş-yavaş üzərində işləyir, həməşə mən qeyd edirəm Pedram. Oxuyursan xırda-xırda detonların olur. Onları yığışdırsan yaxşı olar. Amma zəhmət çəkirsən. Allah qəni-qəni rəhmət eləsin Əlbaba müəllimə. Dəştinin deyərdim ki, gözəl ifaçılarından biri olub. Və o təsniflərdəki ilə Əlbaba müəllimin öz təsnifləridir ki, deyərdim ki, bütün xanəndələr tərəfindən ifa olunur. Və bugün də həqiqətən də təsnifləri o azacıq o detonlar olmasaydı çox gözəl ifa edərdin. İfa etdin, amma ki, yenə çalışmaq lazımdır, 9. 9 balla qiymətləndirdi Nəzakət xanım, təşəkkür edirik. Mənsum müəllim, buyurun. Pedram doğrudan hər həftə çalışır və çalışır ki, daha yaxşı olsun. Əlbəttə ki, onun üzərində çalışan müəllimlərin də əməyi çox böyükdür burada. Qəzənfər müəllim də böyüm buradadır. Və o, Pedram, sənin pis oxumağa haqqın yoxdur. Bax, bütün Təbriz, Ərdəbil, bax, səni bu saat izləyir oradan. Onlar gözün sənə dikiblər. Sən görə onların ümidini doğrulasan və bizim münsiflərin də, çünki səni biz seçmişik. Və biz istəyirik sən yaxşı bir xanəndə olub, bax, gedib Təbrizdə, bax, bunu tədris eləyəsən. Sən də çalış, öz halal onunu qazanasan, bax, bugün sənin öz halal 9-un qiymətin bax budur. Təşəkkür edirik, Məsumun. Çox sağ olun. Mələk xanım, buyurun. Bugün Pedram doğrudan kiçik həcimli bir muğamdır, dəşti muğam, amma o qədər gözəl muğamdır ki, xarakterik muğamdır. Və oxumaq olar, hər kəs oxuya bilər, amma xarakteri verməyəndə o dəşti muğamını elə bil ki, sən qulaq asmırsan. Mən hər dəfə, yəni Pedram hər həftə ifa eləyəndə onda o təbii ki, öyrənib oxuyur da o muğamları. Mən ona deyirdim ki, sən oxuyursan, amma elə bil ki, sən onları əzbərləyib oxuyursan. Amma mən bugün Pedramda hiss elədim ki, o bugün doğrudan da o muğamı hiss elədi. O muğamın ruhunu verdi. Mən ona görə bugün Pedrama 10 verəcəm. Təşəkkür edirik, Mərək xanım. Buyurun, Sərdar müəllim. Pedram bugün yaxşı oxudu. Səliqəli oxudu. Amma elə bil ki, özü o cızığından çıxmağa çəkinirdi. Yəni, bir qədər bura daha çox hissiyyat, bir qədər daha çox ürək, bir qədər daha çox fantaziya qoymaq olardı ki, bir az da rövnəqli görünsün. Elə bil, bunlardan biraz çəkindin. Bu sənin, ola bilsin ki, sənin məqsədin buydu, öz qarşıma qoyduğun məqsəd buydu. Ancaq bu müsabiqədə gözləyirik ki, nəsə hərdən bir gözəl bir şeylər eləyəsiniz. Özü də bu qədər, bu cür gözəl muğam və bu cür gözəl təsniflərinin ifasında o gözlənilir. Umuruq biz bunu. Yəqin onu gələcəkdə səndən görərik. Mən də sənə bugün 9 göstərirəm. Çox sağ olun, Zərdar müəllim. Təşəkkür edirik. Səkinə xanım, buyurun. Bugün doğrudan Pedram səliqə səhmanını oxudu. Yəni, mənim çox sevirəm xanəndənin səliqəli ifasını. Bəli, qeyd olundu, dəşti
kiçik həcimli muğamdır. Amma bu kiçik həcimli muğamın içində çox işlər var. Yəni xırda-xırda güşələr var, cüdayı var, şəxətayı var, bidad var, zəmmixarə var. Mən deyim ki, gözləmirdim səndən. Çalışdın ki, bütün bu saydığım o güşələrin belə bir az da olsa dəydin. Yəni bu sənin bugünkü zəhmətin mənim çox xoşuma gəldi. Həqiqətən. Bu zəhməti və görə mən sənə 10 bal verəcəm bugün. Təşəkkür edirik Səkinə xanım. Buyurun İlqar müəllim. Son söz sizindir. Sənin oxuduğun qəzəl Hüseyn Cavidin qəzəli idi. Məni aldatma ki, eşq aləmi sevda neymiş? Bilirəm mən səni get. Hər sözün əfsanə imiş. Yəni bu həm də o seçim niyə görə mənə maraqlı gəldi? İki dəfə özür istəyirəm. İki məqama toxunacağam. Birinci Hüseyn Cavidi biz dramaturq kimi tanıyırıq, lirik şair kimi tanıyırıq. Amma Hüseyn Cavidin xeyli sayda gözəl qəzəlləri var. Və həm iki dildə yazıb, həm fars dilində, həm Azərbaycan dilində və hər iki dildə də çox yüksək peşəkarlığı nümayiş elətdirib. Və mən düşünürəm ki, onun bəzi qəzəlləri xanəndələr tərəfindən ifa olunsa yaxşı olar. Ki, sən onun bir nümunəsini göstərdin. İkinci məsələ budur ki, o dəştidə bizdə sanki bir belə bir ənənə var idi ki, yalnız bir qəzəli. Mahnı kimi onu elə əksər xanədələr, nə bugün bağıdə yarım, nə meyim var mənim, seyri gülzarıda, bihudə neyim var mənim, Seyid Əzmin bu qəzəlini, Əlbəbi müəllim necə otuzdurmuşdu sonra, əksəriyyət elə o cür oxuyurdu. Və mən çox sevindim ki, sən ora tamam fərqli bir qəzəl otuzdurdun və Hüseyn Cavid kimi az oxunan bir şairin qəzəlini otuzdurdun və eyni ikisi də rəməl bəhrində idi. Mövzu da dəştinin içində çox otururdu. Dünya, bilsən, dəştinin abı havasında bir qəribə bir bədbinlik demək olmaz ona. Dünyanın vəfasızlığından, dünyanın belə etibarsızlığından bir şikayət notları var. Musiqidən gedir az söhbət, dəştinin özündən. Və Seyid Əzimin şeiri də o motivdə idi. Və sizin seçdiyiniz şeir, bilmirəm də özünü seçmirsən, ya müəllimlərindən seçmirsiniz. Yeni şeir olsa da həm bəhri həmin o ölçüdədir. Yəni nə bugün bağıdə yarım, nə meyim var mənim, rəməldədir. Həm də ki, şeirin məzmunu da yenə də həmin o dünyanın vəfasızlığından, etibarsızlığından şikayət üzərində qurulmuşdu. Yəni mənim çox xoşuma gəldi. Başqa bir şeir salarsan ora, hətta forması da uyğun gələr, amma məzmun uyğun gəlməz, dəşti körlanar. Və yaxud məzmun uyğun gələr, bəhri başqa cür olar, məcbur olarsan onu zorla sındıra-sındıra oxuzdurasan, yenə dəşti körlanar. O baxımından o qəzəli çox gözəl seçdiyi və görə mən də sənə onu verəcəm. 10 balla qiymətləndirir İlqar müəllim də və yekun olaraq Pedram Rəncbər neçə bal topladı müsiflər heyətimiz tərəfindən indi biləcəyik. 75 balla qiymətləndirilir. Pedram sizə uğurlar arzulayırıq.